kime verirler yardımı? Beni kimi insana vermirler? Benim iki de uşağım ölür atırlar evde. Xüsusi karantin rejiminə görə dövlət məşğulluqdan qeydiyyatdan keçmiş işsiz vətəndaşlara 190 manat vəsait ayıracağını bildirib. Məşğulluq idarəsi isə işləmir və vətəndaşlara onlayn qeydiyyatdan keçmək məsləhət görülür. Lakin qeydiyyatdan keçmək elə də asan deyil. Qeydiyyatdan keçə bilməyən belə vətəndaşlardan biri də Sumqayıt şəhər sakini Aynurə xanımdır. O bildirir ki, əvvəllər günəmuz çalışaraq balalarını saxlayıb. İndi isə iş yerləri qapadılıb və körpə uşaqları evdə acdı. Siz nə üçün, nə ilə bağlı gəlmişdiniz? İki tane uşağım tək qadıram, evdə kiraya qalıram. İki uşağım acdı 20 gündür. Əvvəllər nə işləyirdiniz? Harada olsa işləyirdim, restoranda işləyirdim, uşağımı dolandırırdım, kiraya verirdim. İki tane körpə uşağım var, biri 4 yaşında, biri 6 yaşında. Evdə altından ölürlər. Tək qadıram. Hiç kimim yoktu. Kime müracaat edeyim? Bir tane kör atam var. Hangi devlete müracaat edeyim? Kime diyeyim derdim? İlk uşağım öylece yattı lan evde. Yani sabahtan dediler 50 kilogram çekseniz olan emlaklar. Hardan yalan da hardan verecekler. Hardan. Babam bu, bırakırlar içeri. Bırakırlar gönlünde, bırakırlar içeri. Kimin derdine dermandılar? Benim internetim var. Benim internetim olsa hani oturup online evde iş görürüm değil mi? Bilirler onlar kime verirler yardımı. Ben kimi insana vermirler. Benim iki tane uşağım ölür atırlar evde. Benim uşağlarım virüsler yok atırlar öyle. Ben uşağım evde, ben yazdırmak istedim ki bana yardım versinler. Ne söyleyeyim, ben iki uşağım öldüm. Bu devlet maraklanacağı neye göre ki ben uşağım evde atından ölür. Kime müracaat edeyim? Çağırda dilerdi, bildirin de. De. Bir dakika, bir dakika. Açıları kapını, açmıyorlar abi. Vaziyet. Lütfen bu halimi dinleyin. Bu. Lütfen. Evde iki körpəsi acdı, yemeği yoktu, vəziyyəti çok ağırdı. Adınız nədir xanım? Siz olmasınız məşğulluq mərkəzində, Sumqayıt şəhərində? Sumqayıt şəhərində. Ümumiyyətlə bizim məşğulluq mərkəzində müraciət edirik. Yox, bir şey bilmirəm, xəbərim yox, bilirəm. Sonuncu iş yerinde sana olup iş yerinizi bu virüsle bağlı etmirsiniz yoksa ilerle ondan kabak işleyebilirsiniz? Yok, en kadar ağır işlerde işleyebilirim. Bir devlet içinde ben işleyebilmem bakın ben 8 yaşındayım. Sonuncu iş yerinde sana olur mu? Harada işleyebilirsiniz? Sonuncu iş yerim kalması sakında işleyebilirim. Hani böyle 3-4 gün gittim onu bağlamak sakın kaldım. Yani hal hazırda siz ele, bir nefes vakti de işleyebilirsiniz. Evet. Ben size böyle mesela söylüyorum ki siz elektron portalda qeydiyyatdan keçəsiz məşğulluq mərkəzində. Başa düşürəm, mənim internetim yox, mənim kompüterim yox, mənim ondan başım çıxmıyor. Mən necə keçim internetdən? Yaxşı, siz deyin mənə bilmiyorum. O qədər də problemli bir məsələ deyil, orada sadəcə bir dəqiqəlik vaxt lazımmış ki, siz elektron şəkildə məşğulluq mərkəzində. Vətəndaş deyil, maddiyyatı yoxdur, interneti yox. Kompüteri var ki, bunu həyata keçirsin. En azın sizdə bir növbəkçilər olar ki, insanlar gəlsin onu burada kölə eləsinlər. Virusla bağlı biz de vatandaş kabulünü tamamıyla dayandırmışız. Ancak elektron şekilde, ancak distansiyel şekilde, qeydiyyatda, diğer meselelerde, telefon nömrələrimiz var, e-mail adresimiz var, vatandaşlar hamısı yazılı müraciət edilir, telefonla zəng edirlər. Biz o xidmətləri göstəririk, ancak distansiyel şekilde. Müəllim, özür istəyirəm, sizi başa düşürük, bunların hamısını. Bu vatandaş qeyd edir ki, bu hal hazırda evine bir şey yapamaz, evde iki körpəsi acından öləcək. Vətəndaş bu məsələlərlə bağlı iş yerini itirib, mən belə qəbul edirəm. Karantinlə bağlı iş yerini itirib, vətəndaş uzun müddətdir mən onu da işləmirəm. Mən bir köy təzə girmişdim kalbası sıxını, işə girmək üçün karantin oldu, Sumqayıtə girir. Rapşoran yerine hal giriş olmadı. Hal hazırda, tədbirlər planı hazırlanıb, işsiz şəxslərə də, iş yerini, bak, bu vəziyyətlə bağlı iş yerini itirənlərə də bağlı. Tədbirlər planı hazırlanır, yaxın günlərdə ictimaiyyətə də açıqlanacaq, mətbuata da açıqlanacaq. Biz karantin rejimini pozmamalıyıq, bir balaca səbir etməliyik. Nə gəlsə, bu uşaqlar mövrəcəndə, 20 gündür mən evin içindəyim. Mən onu qəbul edirəm, indi. Bilirsiniz necədir, bu dəqiqə bu böhran dünyada var. Bu məsələ təkcə Sumqayıt şəhərimizdə deyil, təkcə bizim respublikamızda deyil, qitəmizdə deyil, materikimizdə deyil, bütün dünyanı gəncə alır. Aşağı düşürəm, televizora da baxıram, mən uşaq deyiləm, amma mənim iki nənə körpəm, mən cəhənnəmə, mən azlığa dözəməm, mənim iki körpəm var, biri 4 yaşında, biri 6 yaşında. Bu gün vətəndaşlar da bir-birinə kömək edir. Bir qısa bir müddət ərzində bir-birimizə kömək olmaq, dəstək olmaq şərti ilə bu vəziyyətdən çıxır.
Her bir şeye qaydasındayım. Mən bu vaxta heç dövlətin müraciət eləməmişəm. Mən öz özümü gedib işləyib uşağımı dolandırmışam. Nə sosial yardım alıram, nə bir yerdən gəlirim var. Heç bir yerdən gəlirim yoxdur mənə. 170 manat kirayə verdim. Nə səbəbə indiyə qədər sosial yardım üçün müraciət etməmişsiniz? Çünki bu gün artıq elə bir sənəddən çıxardılar ortalığa ki, mən onu tək sorumla mən qabıl çıxardım. Bu gün artıq sizin sosial yardım etmək müraciətiniz də belə çatmalıdır. Heç olmasa tək adamdır da, bir çörək almaq üçün özünüz insan olaraq kömək eləyin. Onu biz eləyəcəyik. Mən indi deyərəm, kömək eləyəriz insan olaraq. Allah köməyiniz olsun. Vətəndaş deyir ki, evə çörək aparmasam uşaqlarım acından öləcək, durub Avropa dünyanı danışır.